Ey mən ölümlü Hədrəyan oğlan, sən məni öldürməklə adi bir adam aradan götürəcəksən. Ancaq mənim yerimə minlərlə oğullar yetəcək ki, onlar daha mərd dövlətimizi daha irəli aparacaq, millətimizi daha ucalağa edəcək və sən heç kimsən. Milli Məclisin deputatı Tahir Kərimli sosial şəbəkələrdə müzakirəyə səbəb olan videosu haqqında açıqlama verib. Baku TV-yə danışan Tahir Kərimli bildirib ki, sosial şəbəkələrdə ona yaxın adamlar videonu silib. Amma artıq gec idi, yayılmışdı. Müəyyən saytlar və digərləri götürüb paylaşdılar. Mən istəməzdim. Üzünü deyim ki, telefonlara cavab vermirəm. Mən istəmədim ki, ailəm, uşağım bilsin. Bu sosial şəbəkələr telefon vasitəsilə olur. Axırıncı dəfə Milli Məclisdə çıxış edəndə məcbur olduğum cərmələrlə bağlı yol hərəkəti qaydaları, qida təhlükəsizliyi, qaz və digər məsələlər haqqında çıxış etdim. Onsuz da mənim ailəm həmişə narahatlıq içində yaşamağa öyrəşib. Deputat qeyd edib ki, insan bəzən həyatından bezir və ölüm istəyir. Mən Ramiz Mehdiyevi tənqid etsəm, istefaya çağırsam da etikanı pozmamışam. Ümumiyyətlə, onun tərəfdarı olmamışam ki, vəzifədə üzünə deyə bilmədiyimi çıxandan sonra səsləndirim. Ümumi vəziyyəti nəzərə alaraq çağırış etmişəm ki, belə daha yaxşı olar. Başqaları kimi aqressivlik nümayiş etdirməmişəm deyə deputat vurğulayıb. Ətraflı müsahibəni izləyək. Ümumiyyətlə, bizim həyat tərzimiz olub, belə olub ki, elə Sovet dövründə, müstəqillik uğrunda mübarizədə, ondan sonra 10 illər içərisində daim təqiblər şəraitində, hədələr şəraitində yaşamışıq. Mən misal İsmailiyyədəki həyatımda hətta evdə qadınlar olmağına baxmayaraq ateş açmışdılar, heç tapa bilmədilər, iki nəfər güllə yeri uzun müddət qaldı elədi. Yəni, mən öyrəşmişəm bu cür hədələrə, daim hədələrə. Baxmayaraq ki, ondan əvvəl daha böyük hadisələr baş verir. Amma müəyyən qədər o deyir, damla olur ki, stəkanı belə aşır dağdan da, yəni sonuncu damla olur deyirlər, nə deyirlər. Bilirsiniz, mən istəmədim ailəm uşağım bilə. İndi bunlar olmuşdur, şifahi olur, sosial şəbəkələrdə olur, telefon vasitəsilə olur və s. dözürsə. Ki, dünən mənim oğlum məşqdən sonra icazə almışdı ki, dostum bilə qalacaq. Və mən Milli Məclisdən işdən qayıdandan sonra, düzü bunu birinci dəfə istəyirdi, hətta ailəm də bilmir, bəlkə hiss edir. İndi evdə bir tək yoldaşım idi. Mən demək qapıya gələndə gördüm ki, qapının açar yerinə şəkli də sonra qoyub çəkmişəm, o ki, yerin birdən olan. Bunun da mətnini çəkmişəm. Gördüm ki, birdən belə bir zapiskanı qoyublar açar yerinə. Bax, belə bükülmüş vəziyyət. Dedim, bu nə kiçik supulu işıq buludur, əvvəl biraz yeç olaraq verir buna. Nəsə götdüm, maraqlandım elə. Burada gördüm ki, yazıblar kiril əlifbası ilə yenə də. Özü təzə olmuşdu sövbət, bununla şifahi. Sani udacaq əcdaha. Sonra adamın adı, Moskva ünvanı, hamısı burada yazılıb. Yazılıb belə ki, bax bu adam sən şey deyəcək, mənim istədiyindən mi güya bunu qoyub ki, krənkəs də sənin haqqında neyinir, falan. Belə bir hədələr olur deyilirdi. Da bu mütəmadi, axırıncı dəfə mən çıxış eləyəndə yenə də məcbur oldum müəyyən məsələlərdən danışdım. Misal üçün o cərmələrlə bağlı, yol hərəkəti qaydalarında, qida təhlükəsizliyi, qaz və digər sahələrdə bu hədsiz cərmələrin tətbiqi artmağı və s. müəyyən misallar da gətdi filan. Elə bil ki, bir daha artdı elədi. Düzün deyim ki, onsuz da mənim ailəm həmişə narahatçılıq içində yaşamağa öyrəşib. Ancaq belə vəziyyətdə mən göz belə eləmirdim. Daha inandırmışdı ki, mən də evə təzə qayıtmış eləmişdim. Doğrudan da bir qədər daha dedim, yəni insan bəzən bezir həyatında, ölüm istəyir. Ona görə mən deməli çıxış elədim təklikdə, bildirlər amma sonradan, amma ki olmasın, çünki mən qoymurlar axı, evdə də narahat olurlar. Ki müraciət, mən öldürməni sən nə əldə eləyəsən? Bəsdir, indi hələ mən televiziyada konkret deyə bilmərəm, mən nə qədər belə şeylər, misallar var. Adam bezir canından, amma bil ki, mənə öldürməklə heç nələrdə olmayacaq, mən inanıram. Yəni, əqidə yönündən mən millətimin, dövlətimin gələcəyinə inanıram. Dedim və təbii ki, müəyyən məlumat da verdim müəyyən yerə ki, mənə bax.
edirlər. Ramiz Mehdiyevi mən tənqid eləsəm, onu istifaya çağırsam da, mən etikanı valla pozmamışam. Ya ümumiyyətlə mən onun tərəfdarı olmamışam ki, vəzifədə üzünə deyə bilmədiyimi çıxandan sonra dalıcan deyim. Ümumi vəziyyəti nəzər alaraq mən çağırmışam ki, bu belə daha yaxşı olar. Mən cümal eləmirəm ki, mən belə bir vəziyyətdə çox başqaları kimi onu agresivliyi nümayiş elətdirməmişəm.